Səbiq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümovun cinayət üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Gəniyevin sədrliyi ilə keçirilən prosesdə prokuror Səlim Müslümovun 13 il müddətinə şərti olaraq azadlıqdan məhrum edilməsini istəyib. Məhkəmə müşavirəyə yollandıqdan sonra qərarını açıqlayıb. Hökmə əsasən Səlim Müslümov 5 il sınaq müddəti təyin olunmaqla 11 il müddətinə şərti azadlığa məhkum edilib. Qeyd edək ki, keçmiş nazir 13.269.355 manat mənimsəmə yolu ilə 7.237.188 manat israf edilmiş yolla 7.087.671 manat ziyan vurduğu üzə çıxıb. Səlim Müslümov barəsində Cinayət Məcəlləsinin 308.2, 311.3.2 və 311.3.3-cü maddələri ilə itham elan edilib. Cinayət işi üzrə Maliyyə Nazirliyi zərər çəkmiş qismində tanınıb. Səbail rayon məhkəməsinin 1 iyul 2022-ci il tarixli qərarına əsasən sabiq nazirə məxsus mənzil, qeyri yaşayış sahəsi və avtomobillər üzərinə həbs qoyulub. Xatırladaq ki, Səlim Müslümov Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində həbs edilmişdi. Daha sonradan onun səhhətində yaranan problemlərlə bağlı ev dustaqlığına buraxılmışdı.